ATV Magazin onlarla verilişinin qonağı olan əməkdar artist Elza Seyidcahan maraqlı açıqlamaları ilə diqqət çəkir. Ölkə TV-nin məlumatına görə, bəstəkar müğənni yaxşı ana olduğunu bildirib. Oğlum mənə deyir ki, toylara getmə, otur evdə. İstəmirəm övladımın mənfilərini açım. Ailəmi atıb gedib başqa işlə məşğul olmamışam. Mənim yerimə kim olsaydı, uşağı atardı atasının üstünə. Gedib kef edərdi. Xaricdən təkliflər almışam. İndi çox varlı, ailəsi, hətta başqa uşaqlara olan qadın ola bilərdim. Məni yatdığım yerdə ərə veriblər. Sevməmişəm. Uşaqlarımı qoyub tək kirayədə yaşamadım. Heykəli qoyulacaq anayam mən. Üzümə baxanda bilinmir hansı yuvanın quşuyam.